Füzulidə kanalda kişi meyiti tapılıb, bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Nazirliyin böhran vəziyyətlərində idarə etmə mərkəzinə Füzuli rayonunun Əhmədbəyli kənd ərazisində baş mil kanalında naməlum kişi meytinin aşkarlanması ilə bağlı müraciət daxil olub. Meytin kanaldan çıxarılmasına kömək məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri həmin əraziyə cəlb olunub. Görülən tədbirlər nəticəsində meyit kanaldan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib.